Bu film adamlar, atlar ve işgalda kalan topraklar hakkındadır. Bu film harda yaşamasından asılı olmayarak Qarabağ'a yürüyen ürəklər hakkındadır. Bu film Türk Müslüman dünyasının Qarabağ'dan danışan şiirleri ve nəğmələr hakkındadır. Bu film bizden danışır. Özümüz hakkındadır. Qarabağ'da kan var kan. Ağlıyor Azerbaycan. Qarabağ'da karalar. Bağlıyor Azerbaycan. Kanlar karı eritti. Çalıyor Azerbaycan. Vahşet bu vahşet dünya. Dön başını bak artık. Ya Qarabağ ya ölüm, başka yolu yok artık. Ve bu biçare atların her giz haberi olmaz ki, dünyada çemenler, otlaklar, çayırlıklar, çiçeklikler, meşeler, dağlar ve dereler vardır. Eğer bağlı olmasaydılar, dünyada gezerdiler ve o könül açan yerleri görerdiler ve dünya nimetlerinden tamamıyla faydalanmış olardılar. Mirza Fetheli Axundov. Biz özümüz qaşqın düşdüyümüz kimi bizim Qarabağ atları da qaşqın düşüb. Çətinliyi ondadır ki, Qarabağ atları illərlə geniş sahələrdə, Qarabağda dağlara çıxırdı, yaxşı yaylaqlarda olurdu, orada yaxşı artırdı. Bugün bizim özümüz qaşqın düşdüyümüz kimi Qarabağ atları da qaşqın düşüb. Bizi elə o ümit yaşadır ki, nə vaxtsa qaydacaq, Qarabağ atları da dağlara qaydacaq, öz vətəninə qaydacaq, biz də qaydacaq. Elə bizi yaşadan demək olar ki, o Qarabağ atları. Qarabağ atlarını atam saxlayıb, yaxşı-yaxşıdan baxıb, yaxşı-yaxşıdan qiymətlər alıb. Atamdan sonra mən baxmışam, məndən sonra oğlanlarım baxıb, ondan sonra da nəvələrim baxır. Bizim arzumuz olur ki, Qarabağ atlarının belində Ağdama, Şuşuya qayıdaq. Qarabağsız bir seçnəyik. Mənim də, həm yaşlılarımın da bir arzusu var, Qarabağa qayıtmaq və bu Qarabağ atlarından Qarabağa qayıdacaq və bu çox uzaqda deyil. İndi isə Azərbaycan. Azərbaycan zəngin və qədim mədəniyyətə malikdir. Bu ölkə həm də öz atları ilə məşhurdur. Onlardan biri gördüyünüz bu qızıl atdır. Həmin bu Qarabağ atlarından biri kraliçaya 1956-cı ildə hədiyyə edilmişdi. Qarabağ atını bugün bir daha görməkdən məmnunuq. Xanımlar və cənablar, meydana Azərbaycan rəqqasları və Qarabağ atları daxil olur. Ağdərə istiqamətindən
deməli münaqişə xəttini keçdik. Cəbhə xəttini keçdik. Bir kiçik 12 nəfərlik kiçik avtobusa belə 34-lar. Pəncərələr hamısı bağlı idi. Yəni ki, bayra baxmaq icazə yox idi. Amma mən biz deməli ön şüşədən keçə-keçə görürdük, indi tanış olan yerləri görürdük. Düzdür, relyef, oranın relyefi çox çətin bir relyefdir. Onlar bizi qarşıladılar, onların deputatları, Ermənistanın deməli, millət vəkilləri, danışıqlar çox gərgin oldu. Əlbəttə ki, Şuşa seldən sonra daşları, küçələri basmış bir şəhər kimi görünürdü. Bir tərəfdən sevinirdim ki, mən bunu görürəm. Digər tərəfdən çox əzab, daxili əzab hissiyatı hiss eləyirdim ki, mən buranı istədiyim vaxt görə bilmirəm.
İnsan müvekkildir hayatta. Ama vatan hemşerikti daima. Torpağımız alınıza, sizi de ben Karabağ'da karşılayacağım. Görüşürüz, buradan keseceğim. Her gelen ayağımda buradan keseceğim. Çok güzel. Şuşa'da çok eziyet verici bir hissiyat. Ve bu azabın apogey noktası benim için Cıdırdüz oldu. Ben Cıdırdüz'üne kalktım. Hansı ki ben o Cıdırdüz'ünü çok sevirim ve bir neçe defa orada olmuştum. Böyle evvelki illerde. Ve Cıdırdüz'ünde mənə çox təsir eləyən oldu ki, iki vertolyot, Ermənistan vertolyotları həmin o Cıdırdüzündə yanmışdılar, rahat. Və gözləyirdilər ki, nümayəndə heyətini Şuşadan Yerevana aparsın. Gözləri dumanlı, başı havalı, əlləri havada, ayağı yerdə. Şuşanın dağları qanını coşdurur, toz dumana qarışır. Elə bil oynaya-oynaya Şuşaya yaxınlaşır. Sümüklərim ovulur, ovum-ovum. Sahipsiz dağlar itin eşlər kimi içimi doğruyur. Dikin-dikin, buğum-buğum. Qayalar niziyə dönür, gözlərimi oyur. Bir ağac köküşü oyulan kimi. Key-key dayanmışam. Deyəsən mən ağrı hissini də yadırğamışam. Yüz-yüz oynayanı görmür gözlərim. Dağlar üstümə uçur, dağlar üstümə gəlir. Altında yüzlərlə mənim kimisi inildəyir. İnlərlə inildi üstüm, Şuşanın dağları dillənir. Dağdaş yeriyir, ölülər dirilir, bitkinlər geri dönür.
Aman Allah. Bu oğlan oynaya oynaya Şuşaya qayıdışmışdı oğlu gətirir elə bil. Əlləri havada qışqırır, qıy çəkir. Salam Şuşa. Biz qayıtdık. Gələ bilərik mi? Vətən, nə səni anamız kimi sevə bildik, nə də balamız kimi qoruya bildik. Çabuk büyü, çabuk yetiş tez oğlu. Düşman gezen Karabağ'da gez oğlu. Gez oğlu. Vatanına göz dikeni ez oğlu. Dostun kim, düşman kim siz oğlu. Tarihini, şerefinle yaz oğlu. Senden gider sonsuzluğa yol oğlum. Salmalısın dört bir yana kol oğlum. Ekmeğimi ac olanla öl oğlum. Haram yeme hak uğruna öl oğlum. Çabuk büyü, çabuk yetiş tez oğlum. Düşman gezen bu dağlarda gez oğlum. Çabuk büyü, çabuk yetiş tez oğlum. Düşman gezen Karabağ'da gez oğlum, gez oğlum. Vatanına göz dikeni ez oğlum. Dostun kim, düşmanın kimsiz oğlum. Tarihini şerefinle yaz oğlum, yaz oğlum. Qonşuluqda Rəşid bəy Butovun evi idi. Ora gedə bilmədik. Bax, Üzeyir bəyin evinə gedə bilmədik. Bülbülün evinə sadəcə bizi buraxdılar. Yəni getdik. Bax, nifrət görün nə dərəcədədir ki, Bülbülün büstü həyətində durub. Heykəl demək olar ki, bu sifəti darmadağın olubdur. Gülləlik, güllələnlik. Heykəl güllənir. Sən insana güllə atmırsan.
Sən deməli mənim mədəniyyətimə güllə atırsan. Sən mənim kökümə güllə atırsan. Sən də gördün nə qədər böyük nifrət var. Tanrı da taxtında tək də ağlama şəhid balası. Ağlama, torpaq sərindir, ovudar kiridər dərdi. Torpaq qurban diləmişdi, Tanrı sevdiyin göndərdi. Ata başımıza taçsa, vətən tacdan da ucadı. Atan qoruyan torpaqdan çinar kimi sən ucaldın. Ağlama, sən tək deyilsən, bu dərdi ellər çəkəcək, torpaq bir şəhid qanından min min oğul göyərdəcək. Anamızsa qara torpaq, müqəddəs örpəyi bayraq, bu torpağı, bu bayrağı şəhid qanı qoruyacaq. Ağlama çinar balası, yaran dərindir, dərindir, bu da bir haqq ucalığı. Tanrım sənə göndərir. Sarı dolu sarı çiçək, səni gördüm sarı telli neçə gözəl söz önünə, göz önünə düzüldülər. Oğuz qızı sarı dolu Selcan xatın yada düşdü. Ürəyim lap oda düşdü, dağdan aşdı sarı atda sarı dolu gözəl getdi. Ürəyim lap sənlə getdi. Tilsinləndim gözəlliyə baxa-baxa, lap gözlərim axa-axa göz önündən bir qənirsiz gözəl keçdi, bir dərə uzunu, bir yol uzunu. Pərşan gözündə bir kədər keçdi, bir dəli sevdalı aşıq oxudu. Saçın uzun hörməzlər, külü sulu dərməzlər, səni mənə verməzlər, sarı gəlin. Bir dərdli aşıq oxudu, bu nə talih, bu nə qismət, bu nə bəla. Səni mənə verməzlər, məni niyə bəyənməzlər? Götürüb aradan qaçmaq istədi, yolları namərd bağlasa günəşə uçmaq istədi. Sarı çiçək, sarı sevda. Yandım Allah mən bu odda. Sarı telli aşiq çiçək, sən günəşi sevdiyin tək, biz bu yurdu sevənmədik. Bu torpağa məzlumluğu demirəm mən, ləçəyin tək sevənmədik. Paralandı oğuz eləyim, torpağım daşım getdi, bağlandı qolum təhlilim, Qarabağım şuşam getdi. Biz sevməyi bacarmadıq, ləçəyin tək, səf-səf durub dayanmağa tab almadıq sarı çiçək. İllər keçir, öc almadıq, aman Allah, illər keçir, yaddaş itir, torpaq itir, yaddaşımı bitirməyə təpər yetir, torpağımı qaytarmağa ümid yetir, igid yetir. Əsir-əsir, yesir-yesir, gedənimi qaytarmağa əsircəmə yollar yetir, aman Allah, içimizdə bu torpağı sevməyə bir çiçək təpəri, çiçək sevdası yetir.
Erzurum çarşı pazar, neyinim aman aman, neyinim aman aman, sar gelin. İçinde bir kız gezer, ay nenen ölsün, sar gelin aman, sar gelin aman, sar gelin aman, sona yarım. İçinde bir kız gezer, ay nenen ölsün, sar gelin aman, sar gelin aman, sar gelin aman, sona yarım. Elinde divit kalem, neyinim aman aman, neyinim aman aman, sar gelin. Katlime ferman yazar, oy nenen ölsün, sar gelin aman, sar gelin aman, sar gelin aman, sona yarım. Dertlere derman yazar, oy nenen ölsün, sar gelin aman, sar gelin aman, sar gelin aman, sona aman, sar gelin.
Bilmiyorum haçan kismet olacak mı bana ömrümde bir de oraları görmeye. Herhalde bir gördüğüme sevinirdim. Bir de ki gördüğüme göre azap çekirdim. Bak, böyle bir hissiyat. Öz torpağında gezersen ama başa düşürsen ki bu torpağ bu dəqiqə senin değil. Bu dəqiqə senin o torpağda ixtiyarın yoxdur. Bugünlere bakanda, Azerbaycan'ın inkişafına bakanda, onların inkişafına bakanda ne kadar büyük fark var. Çok büyük fark var. Ama bu fark öz yerinde. Onlar torpaqları qaytarmaq fikrində deyirlər. Biz özümüz qaytarmalıyıq bunu. Bunun ayrı yolu yoxdur. Heç kəs bizə iyə durmayacaq. Heç kəs gəlib torpağı ondan alıb deyəcəkdir ki, ya bundan aldım, verdim sənə alıb. Belə olmayacaq. Olmayacaq, mən inanmıram. Mən onları gördüm, onların danışıqlarını eşitdim. Başa düşdüm ki, yox. Təsəvvür edin ki, sizin ailənizə müdaxilə olunubdur. Sizin evladınızı götürüblər. Siz onu necə... Deyəcək, xahiş edəcəksiniz ki, ay filan kes, ged, mənə ged, mənə balamı götür, gəl. Yox, nətər, mən ölərəm, başım geçsin, mən öz balamı, nətər, mən əldən buraxa bilərəm. Elə şey ola bilməz. Allah'ım.
70 illik yaşını silə bilmir Qarabağ. Azadlıq gəldi, Bakı gülə bilmir Qarabağ. Dünya duysun bu səsi, bu səs şərqin səsidir. Peyğəmbərin öydüyü Nəcib İrqin səsidir. Bu səs Azərbaycanın, bu səs Türkün səsidir. Bu erməni qəst etdi, canımıza qəst artıq. Ya Qarabağ, ya önüm başqa yol yox. Məni məcnun edəcəkdir, məni məcnun edəcəkdir. Biz sənə əl-eliniyə gedib alıb istərik onu. Mənim üçün Leyli elə Qarabağ. Hər dəfə bu əsəri oxuyanda gözümün önünə Qarabağımız gəlir, Şuşamız gəlir, torpaqlarımız gəlir. Mən həmişə demişəm, bir də deyirəm, mən Qarabağ məcnunuyam. Bizim hörmətli prezidentlə yaxınlarda görüşümüz oldu. Cənab prezident Ağdama Quzanlıya gəlmişdi. Orada bütün Qarabağlıların adından Qarabağ atı hədiyə olundu. İnşallah vaxt olar, cənab prezidentin əmri ilə Qarabağ atlarının belində o yerlərə gedərik, inşallah qayıdarıq o çorpağımıza. Cəbhə boyu atəş səsləri kəsilmək bilmir. Hər yerdə düşmən cavab atəşi ilə susdurulub. Hər ötən gün, hər atılan güllə bizi torpaqlarımıza daha da yaxınlaşdırır. Qələbə müjdəli sabahlara dək. Çoban, ne edirsən belə? Torpağı daşlardan təmizləyirik də. İstəyirik buranı şumlayaq, əkey. Nə məsləhət görürsən də? Məsləhətdir. Yurdumuzun başına çox bəlalar gəldi. Bu meydanda çox igidlərimiz qırıldı. Amma tamam qırılıb qutarmadıq. Hələ varıq. Olacağıq, qalacağıq, artacağıq. Qalx uca dağın başına üç tonqal qala. Bir tonqal qalayanda elimiz şənliyə toplaşır. İki tonqal qalayanda basqınlardan qorunmağa yığışır. Döyüşlərdə bərkiyəcək son sözünü. Biz hər halda özümüzü qorumalıyıq və hüdudumuzu elə möhkəm bir vəziyyətə salmalıyıq ki, hər dəli qudurmuş, soxulub bildiyini, istədiyini yapa bilməsin. Üzeyir bəy Hacıbəyli, Azərbaycan qəzeti, 15 dekabr 1918-ci il. İntiqamı
silahınla sen öğünle son galebe çalınmasa silahınla sen öğünle asker vatan emaneti yurt emaneti asker ocağı emaneti o emaneti asker vatan emaneti yurt emaneti asker ocağı emaneti o emaneti.